Salam, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bayram ərəfəsində hər kəsə Novruz düşərli gəlsin inşallah. Hər kəsin evin ruzi bərəkətli, canı sağ olsun. Hər birimizə xoşbəxtlik arzulayıram. İndi isə keçək hazırlanma qaydasına. Təbii ki, hər kəs bilir. Sadəcə olaraq kanalda olsun deyə paylaşıram. 2 ədəd iri ölçülü soğanı doğrayıram halqa şəklində. Daha sonra qovururam. Qovurduqdan sonra ədviyyatları əlavə etdim. Ədviyyat deyərkən bura ərik qurusu, kişmiş, daha sonra alça qurusu və şabalıt. Dondurucuda saxladığım şabalıt 3 ay öncə dondurmuşam. Adətən mən bütün bu çərəzləri ayrı-ayrı qızardıram, əlavə edirəm. Bugün isə tez bazar olsun deyə belə etdim. İnanın, heç bir fərqi yoxdur, heç bir fərq vermir. Yəni, fərqi yoxdur. Necə istəsəz, sizə necə rahatdır, vaxtınızdan asılıdır. Bunların hər birini yaxşı-yaxşı bir 5 dəqiqə qovurduqdan sonra üzərinə ədviyyatları əlavə edirəm. Duz, sarıkök və istiot. Daha sonra isə ətin suyundan əlavə edib 1 saat müddətində ən zəif xodda, vamodda qaynadıram. İndi isə zəfəranı dəmləyirəm. Zəfəran çox xeyirli qidadır, həm də aşın yaraşığıdır deyərdim. Üzərinə qaynar su tökürəm və ağzını bağlayıram, dəmlənməyə qoyuram. Yəni, belə qalır, dəmlənir. Gördüyünüz kimi, qaramız artıq tam hazırdır və suyun bir qıraq qazanda su qoymuşam. Su qaynayır, qaynayana yaxın duzunu əlavə edirək və düyünü ilk öncə, harca 1 saat müddətində düyünü qoyuram. Suda qalsın və sonra düyünün suyun süzüb düyünü yuyuram. Tamamilə düyü ağartmaq olana qədər, kraxmalı gedənə qədər yuyub qaynayan suya əlavə edirəm. İndisə qazmaq düzəldəcəm. Əslində bu qazmağı bizdə çox sevmirlər. Hər zaman yuxadan edirəm, amma yuxu olmadığı üçün bunu etdim. Un, yumurta, 2 qaşıq yağ və su. Qazmaq yuxa halını gətirirəm, qazanın divərinə səririm. Bu arada düyümüz biraz bişdisə, yarım bişmiş şəkildə olmalıdır. Çünki dəmə də qoyacaq, 1 saatda dəmdə qalacaq, əzilməsin deyə. Gördüyünüz kimi belə edirik, dəliklər açırıq. Həm altı elsin. İstəsəniz, o qazmaqları da çıxardıb süfrənizə bəzək üçün aşın üzərinə qoya bilərsiniz. Çox gözəl görüntü olur. Daha sonra qazanın üzərinə dəliklər açırıq və həmin dəliklərə yağ doldururuq. Üzərindən də zəfəran suyunu əlavə edirik. 1 saat müddətində dəmə qoyuruq. 1 saatdan sonra aşımız hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.